Salam hörmətli izləyicilər, bugün növbəti videoyla qarşınızdayım. Bu səhər duranda fikirləşim ki, bugün işlerim çoxdur, olar ki bugün video çəkməyim, bəlkə sabaha qalsın, bəlkə bu həftə heç video çəkməyim. Amma gördüyünüz kimi kamera qarşındayımsa artıq bu videonu çəkirəm. Senaryum hazır idi, işlerim bəli bu həftə biraz yük ağır idi, amma yenə də video çəkməməyim üçün hər hansı bir bəhanə yox idi. Sadəcə olaraq işlerin çoxluğu mənə artıq öncəki davranışlarımı xatırladaraq bu işimi ertələməyi təklif eləyirdi. Ancaq mən bu təklifi çox incə bir şəkildə geri çevirdim və artıq qarşınızdayım. Bəli, mövzumuz ertələməkdir. Hər zaman özümüzü danladığımız, yəni gün keçmir ki, insan özünü danlamasın, axşam mən bunu eləmədim, filan işim sabaha qaldı, işlerim getdikcə çoxalır və bunun sayəsində özümüzü danlayırıq. Amma bu davranış necə baş verir, necə olur ki ertəliyirik, necə olur ki ertəlediyimizə görə özümüzü bu qədər danlayırıq, amma buna rəğmən yenə ertəliyirik. Əsas bunlardan danışacağıq və təbii ki bunun həlli yollarını da müzakirə edəcəyik ki, sınanmış və yoxlanmış hansı həlli yollar ola bilər ki, sizə hazırki vəziyyətinizdə yardım eləsin. İlk öncə səbəblərinə getməyimiz daha yaxşı olar. Çünki hər hansı bir məsələni həll etməyimizin ən birinci başlıca yolu həmən prosesin baş vermə səbəbidir ki, biz daha sonra onun nəticələrini dəyişə bilək. Birinci növbədə biz müəyyən hadisələr ciddiyə almırıq, müəyyən hadisələri, müəyyən işləri daha ciddi hesab edirik. Ona görə bizə lazım olan işləri sonraya sayırıq. Məsəl üçün, özünə qayğı çox insanlarda ertələnmiş bir məsələdir. Halbuki çox ağır vəziyyətə düşəndə artıq biz bunun fərqinə varırıq. Mütəxəssis dəstək almağa çalışırıq. Halbuki gün ərzində müəyyən şeylərə diqqət etməyimiz sayəsində bunun qarşısını ala bilərdik. Və yaxud da mükəmməlliyyətçilik. Mən daha yaxşı eləməliyəm, daha yaxşısını eləməliyəm, mən hər zaman yaxşısını eləməliyəm düşüncəsi ilə işlərimizi daha uyğun bir vaxtda, yəni rahat olacağım, beynim rahat olacaq, səhər durub çox qəşəng işləyəcəm, günorta yeməyindən sonra, yatıb durandan sonra çox qəşəng işləyəcəm, axşam evdə işləyəcəm, momentdə beynim çox rahat olur, onda işləyəcəm, deyə biz işlərimizi ertələyirik. Və nəticədə ertələnmiş işlər ordusuna qarşı tək qalırıq. Onu qeyd edeyim ki, yəni siz ertələyirsinizsə artıq yəni bu təkcə sizdə problemdir və yaxud da digər insanlar ertələmir kimi bir düşüncə yoxdur. Yəni işin kədərli və sevinci tərəfi odur ki, hər bir insan ertələyir. Necə ki biz psixoloqlar da ertələyirik bəzi şeyləri. Amma psixologiyada hər hansı bir şeyi problem olaraq dəyərləndirməmişdən qabaq baxmalı olduğumuz 3 sfera var ki, şəxsi, iş və sosial sferada. Bu sahələrdə bizə negativ təsir eləyirsə, artıq bu psixoloji problem olaraq dəyərləndirilə bilər. Müəyyən şeyləri ertələyib növbəti günlərdə daha effektiv şəkildə eləyə bilirsinizsə və yaxud da zamanınız olmadığı üçün ertələməyə məcbur qalırsınızsa, bu bizim danışdığımız ertələməyə aid deyil. Məsəl üçün, biz əllərimizi yumağımız lazımdır və bu davranışı bir dəfə etməyimiz bizim gigiyenik qaydaları icra etdiyimizi göstərir. Bu, hər hansı bir psixoloji problem göstəricisi deyil. Amma bu əlləri 6 dəfə yumaq, 7 dəfə yumaq, hər hansı bir iş mərkəzində əl yumamaq və yaxud da hər hansı bir fərqli bir yerdə əl yumamaq ki, orada çirklidir, kirlidir. Əl yumamaq artıq bir psixoloji problemdir və bizim həyatımıza negativ təsir edir. Biz artıq həmin yerlərə getməməyə başlayırıq, evdən çıxmamağa başlayırıq. Bu artıq problemə gətirib çıxarır. Ona görə ertələmə problemini qiymətləndirməmişdən qabaq psixoloji problem olub-olmadığını bu şəkildə ayırd edə bilər ki, sizin şəxsi, iş və sosial sferanıza təsir eləyirsə, negativ təsir eləyirsə, sizi bu sahələrdə olan məhsuldarlığınızı əlinizdən alırsa, artıq bu barədə həyəcan siqnalı çalınır deməkdir. İşlərini hər gün ertələyən və bu ertələdiyi işləri heç bir şəkildə görə bilməyən və bunun da əvəzinə daha çox işləri ertələyən insanlar artıq gün keçdikcə özlərini daha çox tənqid etməyə, özlərini daha aşağı bir səviyyədə görməyə başlayırlar. Mən tənbələm, onsuz deməm, əlimdən heç bir iş gəlmir, mən nəyi yaratmışam ki, bunu yaradım, mən nəyi yaxşı eləyə bilərəm ki, bunu yaxşı eləyim düşüncələri ilə artıq bütün işləri ertələməyə və yaxud da gördüyü işlərdən qaçmağa başlayırlar. Bu da onları özünü qiymətləndirmələrinə negativ təsir eləyir.
Və təbii olaraq, əgər bir şeyləri müəyyən şəkildə qəbul ediriksə, mən tənbələm, mən uğursuzam, mənimlə bir şey gəlmir, artıq bu inanclar bizdə möhkəmlənməyə başlayır. Bu inancların möhkəmlənməsi sayəsində olan qalan motivasiyamız da əlindən alır və nəticədə artıq heç bir iş görə bilməyən, özünə güvənməyən, hər hansı bir məsuldarlıq hiss eləməyən, bəzən özünə çay belə süzmək istəməyən, bunun üçün də yorğun hiss eləyən bir insanlara çevrilir. Yaxşı, bəs bu məsələləri necə aradan qaldırmaq olar? Səbəbini bildik, prosesin gedişini bildik. İndi isə həll yollarına keçək. Birinci növbədə problemi qəbul etməyiniz lazımdır. Hər hansı bir məsələni dəyişməyin birinci yolu həmin problemin varlığını qəbul etməkdir. Bəli, məndə ertələmə problemi ola bilməz. Mən necə psixoloqam ki, məndə ertələmə problemi var deyə düşünə bilərdim. Amma bu bir insani davranışdır, bir qaçış mexanizmidir. Ona görə, yəni mən həmin düşüncələri kənara qoyub, birinci növbədə mənim də bir insan olaraq nələrsə ertələyə biləcəyimi qəbul edirəm. Və bunun sayəsində artıq ertələmə problemi kimi bir problemin olduğunu qəbul etdikdən sonra artıq mən növbəti addımı ata bilərəm. Bəli, məndə bu var. Mən bunu qəbul edəndən sonra hansı addım atacağımı düşünürəm. Amma mən bir problemi qəbul etmirəmsə, necə ola bilər ki, onun üçün həlli üçün çalışa bilərəm? Ona görə mümkün qədər birinci növbədə olduğumuz vəziyyəti real şəkildə qəbul etməyimiz lazımdır ki, bəli, məndə bu problem var. Daha sonra artıq növbəti addımları, indiki onları sıralayacaq, onlara keçmək olar. Növbəti sizə yaxşı təsir edəcək bir addım hərəkət etməkdir. Hərəkət etmək deyəndə həmin işləri görmək, söz, gedim səhvatdan bu işləri görmək yox. Səhər və axşam müəyyən qədər gəzintilər. Bu ola bilər ki, itinizdən ola bilər, bu ola bilər ki, ailənizdən ola bilər, dostlarınızdan ola bilər, tək başına ola bilər, qulağınızdan naxışıqla ola bilər, fərqi yoxdur. Bu gündən mən 10 kilometr gəzəcəm, 5 kilometr gəzəcəm, yox. Mümkün qədər İş yeri yaxındırsa, iş yerindən evə piyada gedə bilərsiniz, marketə piyada gedib gələ bilərsiniz. Günün müəyyən saatlarda, hansı 2 saatlarda siz özünüzü daha yaxşı hiss eləyirsiniz, həmən saatlarda özünüzə gəzinti saatları ayıra bilərsiniz ki, artıq özünüzü daha yaxşı hiss eləyirsiniz ki, bir hərəkət edə bildiyinizi özünüzə, bədəninizə göstərmiş olacaqsınız ki, bəli, mən nələrsə edə bilirəm. Artıq mən müəyyən hərəkətlər etməyə başlamışam və bu mənə yaxşı təsir eləyir. Eyni zamanda fiziki hərəkət beynimizə də müsbət təsir eləyir. Planlamada buraxdığımız ən böyük səhvlərdən biri də odur ki, biz planlamada məhsuldar olduğumuz saatları və uyğun saatları seçə bilmirik. Deyək ki, mən axşam yeməyindən 15 dəqiqə qabaq kitab oxumağı düşünürəm. Evdəkilər, həyat yoldaşım ola bilər, valideynlərim ola bilər, stolu hazırlayır. Mən qabağımda kitab oxuyuram və istərsəm diqqətim dağılır və mən bilirəm ki, 15 dəqiqə sonra kitabı kənara qoyacağam. Yəni, mən o kitabı oxuya bilməyəcəm. Təbii olaraq, mən artıq bu kitabı oxumağı bugün üçün ertələmiş olacağam. Amma mən o kitabı yemək yeyəndən sonra, deyək ki, yarım saat sonraya saxlasam və hər hansı bir işim yoxdursa, mənə mane olmayan bir şey yoxdursa, mən çox böyük ehtimalla həmən kitabı oxuyacağam. Ona görə saatları, işləri qeyd eləyəndə mütləq şəkildə baxmaq lazımdır ki, bu saat həmən fəaliyyət etmək üçün nə qədər uyğundur. Yəni, həmən saat bölünməsin, həmən tapşırıqda hər hansı bir alternativ, bir əlavə iş çıxmasın. Həmən şeylər sizin diqqətinizi yayındıra bilməsin. Daha sonra seçməli olduğumuz ən önəmli şey o bayaq bölünməli, bölünməməli olan zamanlar idi ki, yəni hər hansı bir şəkildə bölünməsin. Digər bir məsələ bizim məhsuldar olduğumuz saatlardır. Məsələn, mən axşamlar özümü çox məhsuldar hiss eləyirəm. Yəni, gün işığı olmayanda oxuya biləcəyim kitabı çox yaxşı şəkildə oxuya bilərəm, işləyəcəyim məlumatı çox yaxşı şəkildə işləyə bilərəm, ssenarini çox yaxşı yaza bilərəm və yaxud da digər işlərimi daha məhsuldar görə bilərəm. Hansı ki, mən səhər tezən eləsəm, onlara 2 saat ayıracaqdımsa, axşam onları görəndə yarım saat, 40 dəqiqə vaxt ayıra bilərəm. Ona görə hər bir insanın məhsuldar olduğu fərqli-fərqli saatları var və bunları mütləq şəkildə özünüzü analiz eləməyiniz və həmin saatları tapmağınız lazımdır. Ola bilər gördüyünüz iş, layihə və yaxud da hər hansı bir məhsul, yəni bir gün içində ediləcək, çatdırılacaq bir şey deyil. Ona görə həmin işi müəyyən parçalara bölməyiniz lazımdır ki, parçalar halında eləyə biləsiniz. Deyək ki, kitab oxuyacaqsınız və yaxud da bir kitab oxumaq misalına gedə bilərik. Deyək ki, kitab oxuyacaqsınız. Mən bugündən bu kitabı oxuyub bitirəcəm, yox. Bugün kitabın 50-ci səhifəsindən 70-ci səhifəyə qədər oxuyacağım. Bu, konkret hədəfdir və işi bölməkdir. Ona görə mümkün qədər görəcəyiniz iş konkret olmalıdır ki, hissələrə bölünmüş şəkildə siz onu rahat şəkildə eləyə bilərsiniz. Çox olanda beyninizə çox görünür və təbii olaraq ondan qaça bilərsiniz. Daha sonra qısa fasilələr vermək. Yəni, biz çox oturmağa, çox oturaq şəkildə işləməyə
uyğunlaşdırılmış bir canlılar deyirik. Biz daim hərəkətdə olmaq istəyirik. Ona görə oturaq, məsəl üçün, deyək ki, 40 dəqiqə oturandan sonra 5 dəqiqə fasilə verə bilər. 1 saat oturandan sonra 10 dəqiqə fasilə verə bilərsiniz ki, onda da mütləq şəkildə fasilə deyəndə telefonda oturduğumuz yerdə telefondan qurdalanmaq yox. Çıxıb kuxnaya gəzmək, nə bilim, balkonda hava almaq, özümüzə bir çay süzmək, meyvə yemək kimi fərqli davranışlar edə bilərsiniz ki, beynimizin gündəmi dəyişsin. Daha sonra özümüzü həvəslənərik. Yəni biz insanlar olaraq biz mükafata yönəlmişik. Yəni ən az bir işi görəndə də müəyyən mükafatlarımız var və müəyyən zövqlərimiz var. Onlar da bizə mükafat kimi sayılır. Həmən fasilələrdə özünüzə mükafat verə bilərsiniz. Bu musiqi dinləmək ola bilər, şokolad yemək ola bilər. Tənz bir dostluğa zəng eləmək ola bilər. Özünüzə xırda mükafatlar qoyun ki, eyni zamanda iş gördüyünüz əsnada hər hansı müəyyən zövqlərinizdən məhrum olmayasınız. Daha sonra mütləq və mütləq riayət eləməli olduğunuz şey normal yatmaqdır. Yəni normal bir yuxu rejiminiz olmalıdır və bunun üçün də dediyim kimi, o bayaq dediyim məhsuldar olduğunuz saatlara uyğun yuxu rejiminizi ayarlamağınız lazımdır. Daha sonra diqqət eləməli olduğumuz şey niyədir? Yəni mən bu işi niyə görürəm? Məsələn, mən bu videonu niyə çəkirəm? Bu mənim üçün lazımdırmı, lazım deyilmi? Lazımdırsa harda lazımdır? Bu mənim dəyərlərimə nə qədər uyğundur? Mən gələcəkdə bunun hər hansı bir şəkildə qarşılığını necə alacağam? Mütləq şəkildə bu suallara, gördüyünüz işlərdə bağlı bu suallara cavab verməyiniz lazımdır. Və gəldik ən önəmli məqama. Data deyə bilərik, sübut deyə bilərik buna. Qeyd etmək. Nəyi yerinə yetirmişsə, nəyi eləmişsinizsə, nəyi bacarmışsınızsa, nəyi çatdırmışsınızsa mütləq şəkildə qeyd tutun. Bugün mən filan-filan-filan işləri, filan-filan-filan hissələrini gördüm. Filan işi bitirdim, filan işi edilmə mərhələsindədir, yarım çıxdır, filan işin başlanğıcındayım. Bunları qeyd etməyini sizə çox həm məlumat verəcək ki, siz gördüyünüz işləri bir data halında görmüş olacaqsınız. Yəni bir məlumat halında, bir fiziki bir nəsnə halında görmüş olacaqsınız ki, bu sizə artıq bir məlumat verəcək. Hansı ki, özünüzü danlayanda sən tənbəlsən, heç nə eləyə bilmirsən. Amma mən bu gün bu qədər iş görmüşəm. Necə ola bilər ki, mən tənbəl ola bilərəm? Bu qədər iş görən insan tənbəl ola bilməz. Artıq özünüzü analiz eləyə bilərsiniz. Ona görə mütləq şəkildə elədiklərinizi qeyd etməyiniz lazımdır. Ki, artıq həmin düşüncələr gələndə sizin əks arqumentləriniz olsun. Nəticə olaraq, yəni hər hansı bir addım atanda, gündük fəaliyyətlərimizdə hər anın fərqində olmamız lazımdır ki, biz bu davranışları niyə eləyirik və bu davranışları necə dəyişə bilərik. Ola bilər ki, mən bu videonu paylaşmağı ertələyə bilərəm, ola bilər ki, mən bu videonun editləməsini ertələyə bilərəm, amma əsas məsələ, bugün bu videonu ertələmək istəməyimə rəğmən bugün çəkdim. Tez bir zamanda qarşınızda olacaq. Bugünlük bu qədər. Çalışın özünüzü danlamadan, özünüzlə barışıq bir şəkildə işlərinizə davam edəsiniz. Sağ olun, təşəkkür edirəm.